Salam, hər vaxtınız xeyir. Nə qədər təəccüblü görünsə də, Regional Xəbərin bugünkü buraxılışının bələdçisi mənəm, Aysu Abdullayeva. Canıb TV-nin efirində həmkarım Leyla Məmmədovadır. Salam, Aysu. Bəli, Canıb bölgəsi xəbərlərini mən təqdim edəcəm. İndi növbə Şimal Regionun xəbərlərindədir. Bölgədən olan məlumatları Ayxan Yusifli çatdıracaq. Hər vaxtınız xeyir, Ayxan. Salam, Aysu. Bayramınız mübarək. Ölkəmizin Aran Qarabağ regionunda isə gün ərzində hansı hadisələrin baş verdiyini Vamiq Məmmədəliyevdən öyrənmək imkanımız var. Salam Vamiq, mən sözü məmnuniyyətlə sizə ötürürəm. Təşəkkür edirik Aysu, indi isə mərkəzi Aran və Aran Qarabağ bölgəsindən olan xəbərlərimizi təqdim edirik. Hazırda həm yaşadığım Seyilcan Rəsulovanı salamlayacağım. O bizə Şəkidən ölkəmizin şimal-qərb bölgəsi ilə bağlı xəbərləri çatdıracaq. Hər vaxtınız xeyir Seyilcan, buyurun söz sizdədir. Salam Aysu, mən də fürsətdən istifadə edərək bütün uşaqların bayramını təbrik edirəm. Bizim günümüzün xəbər buraxılışının sonuna gəldik. Ümid edir ki, uşaqlarla xəbərlər həm fərqli, həm də maraqlı idi. Diqqətinizə görə minnətdarıq. Salamat qalın.